Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İran Prezidenti İbrahim Reisi Türkiye'ye səfər edəcək. Oxu24.com haber verir ki, bunu İran'ın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahiyan Ankara'da Türkiye'li həmkarı Mövlüt Çavuşoğlu ile birgə keçirdiyi mətbuat konferansında deyib. O, səfərin əvvəlcədən planlaşdırıldığını hatırladıb. Ancaq səfər Türkiye'de baş vermiş zəlzələyə görə təxirə salındı. Ümid edirəm ki, yaxın vaxtlarda Prezident İbrahim Reisi ilə Türkiye'li həmkarı Recep Tayyip Erdoğan arasında səmərəli görüş olacaq.